Şagirdin fərdi yanaşmada. Əsas məqsəd müəllimin dərs zamanı qarşıya qoyulan məqsəd də bütün şagirdlərin çatdıracağına əmin olmaq, bəli. Differensiallaşmaya müəllimin səriştəliyinin göstəricisidir. Bəli, müəllim üsullarını yalnız istedadlı şagirdlər üçün tətbiq etməklə tədrisi differensiallaşdırmır. Baxın, inkar yazıb. Differensiallaşdırsaydı səhv olardı. Yanlış fikir qeyd etdiyimiz kimi oldu B variantında. Şagirdlərin marağına aiddir. Şagirdlər nə öyrəniblər və nə öyrənməlidirlər? Şagirdlər məzmunu hansı yola daha yaxşıdır? Bu tərzdədir. Maraqlandıran sahə və mövzuların müəyyənləşdirilməsi ilə C olacaq. Səmərəli şagird öyrənmə səbəblərinə görə fərqlənir. Xeyr, burada C-dir, bəli. Şagirdin marağında şagirdlərə marağına uyğun olaraq mövzular müəyyən edilirdi. Nə öyrənib, nə öyrənməlidirlər? Hazırlıq səviyyəsində idi. Hansı yolla öyrənməsi də bu tərzində idi. 13. Şagird üçün tapşırıq hazırlayarkən diqqət yetirmək lazımdır ki, bu tapşırıqlar taksonomiya mərhələsinə uyğun olsun. Ümumiyyətlə, biz sizə differensial təlimi keçəndə qeyd etmişdik ki, pulumun taksonomiyaları nəzərə alınır nə də məzmunda. Məzmunda hər səviyyə uyğun tapşırıqlar öz əksini tapmalıdır. Diqqətli yayındıran amillər olmadığı sakit məkanlar yaradın. Diqqət yayındıran amillərin olmadığı deyirsə, əlbəttə bu mühit olacaq. Yazıb oxuyaraq öyrənən şagird mətnlə bağlı yazı hazırlayır. Siz burada yazıb oxumanı görüb sırası fikir formalaşmasın. Deyir ki, mətnlə bağlı yazı hazırlayır. Yazıb oxuyaraq öyrənənlər. Siz sadəcə yazıb oxumanı görüb bəzən proses götürə bilərsiniz ki, tərzdir. Amma baxmalıydınız ki, şagird mətnlə bağlı yazı hazırlayır. Artıq yazını hazırlamasa nədədir? Öz əksini tapacaq, hansı ki, nəticədə bilik bacarıqlarının tətbiqi.